Hər vaxtınız xeyir dəyərli müştərilərimiz, sizə gör hansı təkliflə gəlmişəm. 74 minə 3 otaqlı mənzil və əsaslı odur 2-dən 3-ə düzəlmədir, 1-dən 3-ə düzəlmə deyil. Bazarda olmayan bir təkliflə gəlmişəm və mərtəbə deyim, nə birdə nə axır. 6-nın 5-ci mərtəbəsi bütün kommunal var, qaz da var, su da var, işıq da var. Tam etibarlı bir binada yeni mənzilimiz satışa çıxdı. Xoş gördük hər birinizi bir daha. Mənzilimizin qonaq otağıdır. Təzə təmir olunub və təmirdən sonra yaşayış olunmayıbdır. Qonaq otağına, eyvan hissəsinə çıxışı var. Gəl belə əziz qardaşım. Deməli, A parkın tam yaxınlığında yerləşir. Qaz, su, işıq var. Burada qazın çoxu. Deməli, bütün kommunallar var. Nə bir, nə axır. 6 mərtəbə, 5-ci mərtəbəsi 2-dən 3-ə və mənzilimizin dəhliz hissəsi kerma qranitlə istipoldan təchiz olunub, hamam sanvel və mənzilimizin koridoru istipoldur. Deməli, gəl bəli əziz qardaşım, mənzildə girişdə burada kladovka yığmaq üçün ayrıca belə bir sərgəli yeri, burada mətbəx hissəsi yerləşir və birinci yataq otağına tanış edeyim. Mənzilimizin birinci yataq otağı ümumi sayı 61 kvadrat, 6-nın 5-i və sonuncu yataq otağına tanış edeyim. Mənzilimizin sonuncu yataq otağı və sonuncu yataq otağımız. Gəl bəli əziz qardaşım, burada dayanaq 61 kvadrat, 6-nın 5-i, 2-dən 3-ə düzəlmə, 74 min tam etibarlı bir bina. Dediyim kimi etibarsız, belə deyim də, problemli binalardan nə mənzil çəkirik, nə təqdimat eləyirik, nə satış eləyirik. Mənzil tam, bina tam yaşayışlı bir binadır və bazar qiyməti gözəl bir qiymət təyin olunubdur. Hal-hazırda Xırdalan bazarında 2-dən 3-ə 74 minə qeyri-mümkündür. O yalnız bizdədir, 122 əmlakda. Bugünlük bu qədər, sağ olun, var olun.